İki şeye göre. Ya xeyir gəlir, ona göre sevirsən. Ya senden bir zərəri uzaqlaşdır, ona göre sevirsən. Qəlbi vallah belə yaradı. Xeyir verənə qarşı məhəbbət, səndən ziyanı uzaqlaşdırana qarşı yenə də məhəbbət. İkisi ya, biri yox. Sevirsən, sənə bir nəfər belə bir xeyir verdikdə. Ona görə mən yadıma gəl 2-3 il bundan qabaq bir dua bir yerdə çıxış eləyirdim. Orada bu duanı dedim, yəqin ki paylaşdılar onu da. Mən bildiyim qədər dua Peyğəmbərimizdən budur ki, buyurur Allahümme la tec'al li facirin aleyyə yədən feyuhibbuhu qəlbi. Allahım, elə etmə ki bir facir bir insan, namərd bir insan, pis bir insan gəlsin mənə yaxşılıq eləsin. O yaxşılıq eləsə mən onu sevərəm ha. Qəlbimin xüsusiyyəti, özündən danışmıram. Qəlbimin xüsusiyyəti budur. Yaxşılıq eləyəndə sevirsən. Ona görə müğayət olun ki, hər insanın yaxşılığını da qəbul eləməzlər. Çətinliyə düşürsüz hərdən. Düşürsən çətinliyə, görsən bir nəfər gəlir, bir nanəcib bir insandır, gəlib sənə kömək edir. O anda sənin imtahanındır. Bəziləri ona Allahın lütfü kimi baxır, o gəldi, Allahın lütfüdür, kömək elədi. Yox, Allah sənə o anda da imtahan eləmək istəyir. Görək çıxaca biləcəksən o imtahandan yoxsa yox. Adam hər adamdan kömək istəməz və hər adamın köməyini də qəbul eləməz. Bədəli nədir, cəzası nədir, içində ona qarşı sevgi yaranacaq. Cəzası budur. Söz elə bilmir, elə qəlb olacaq, qalacaq belə, xeyr. Nanəcib bir insan sənə yaxşılıq eləsə, get-get ona qarşı sevgi yaranacaq. Qəbul eləmə yaxşılığı. Yox dünən. Qəbul etmə. Bəlkə də Allah sənin imtihanı vələ o yoxda qoyub. Ona yox deyəsən, qapını açsın. Bəlkə də bütün planlar hamısı bu sistem ki quruluba sənə başa gələn imtahanlar. Bir dənə onun üçün qurulub ki görək ona nə deyəcəksən. Sən elə bizə imtahanın bulardı. Bunlar səthi imtahanlardı. İmtahanın sənin o çətin anda bir nanəcib bir insan gəlib sənə kömək eləyəcək ki Allah istəmir sən onun köməyini qəbul edəcəksən. Bəlkə də imtahanın odur sənin. Bütün bunlar hamısı onun üçün qurulub. Gəldi, gəldi, orada ilişdi. Bəlkə də ona yox deyəndən sonra bütün qapılar açılmalı idi. İnanın mənə, bəlkə də hələ bəzi məqamlar var ki, bir an var ki, o anda dözdün qapı açılır. Allah rəhmət eləsin o alimə, Həddad, Həddad. Alim deyildi, adı bir insan idi, Həddad dəmirçi idi, amma bir kəramətləri var idi. Ayətullah Qazinin tələbəsi idi, yadıma düşdü. Deyirlər ona, sən bu məqama necə gəldin, çatdın? Deyir, Allah qaynanamdan razı olsun. Deyir, nə mənada? Deyir ki, mən ki bir kasıb adam idim, ailə ki qurmuşdum. İndi belə qaynanlar da olur da hərdən. Bu deyir, mənə zülm eləyirdi. Evim də yox idi, orada qalırmış yazıq. Deyir, evə girən kimi başlayardı danışmağa. Ələ nələr deyirdi mənə, mən də ələ dözərdim, dözərdim. Deyir ki, bir dəfə də yenə gəldim, evə girəndə başladı danışmağa. Da ürəyim partladı mənim, durdum çıxdım deyir evin üstünə. Dama deyir çıxdım ki, da bu səsini eşitməyim. Bu da gördüm, ora çıxmışam, biraz səsini qaldırdı ki, bunu eşitdirsin. Deyir, düşdüm oradan, dedim Allah, cavab vermədim amma dözdüm deyir. Düşdüm oradan, dedim ilahi vərəf, da özüm bir çarə qıldı. Bir neçə addım atmışdım ki, bir də gördüm Allah bir xüsusi bir məqam verdi mənə. Orada da yazılıb nə verdi də işim yox onunla. Allah deyib bir dənə xüsusi bir məqam verdi mənə. O bir dənə orada qalmışdı. Ondan keçdi. Biz gəlirik, gəlirik, qəşəng gəlirik bəzi vaxtlar. Maşallah gəldik, gəldik, gəldik. Belə deyək də cüməyə hazırlaşmışıq misal deyirəm. İnşallah mübarizə gedib gecəm cümə xutbəsinə qulaq asacağam. Gəldin, çatdırdın özünü, dəstəmazı aldın, girdin içəri, xutbəyə də qəşəng qulaq astın, namazı da dinlədin, namazı da qıldın və s. İndi bu imtihan qutarmıraq, çıxırsan bayra, çıxanda, biri keçdi qabağından, bir dənə gözün sataşdı naməhrəmə. Bir var sataşdı, bir də var baxdı. O bir dənə baxmaq, bulan hamısını inir. Vurdu, dağıtdı, bir püskünə qoydu. Ya onun bərəkətini qaçırdı. Ya o qədər ki faydası var idi, o azaldı, biraz bir şey qaldı. Ona görə müğayət olun. Bəzi vaxtlar biz sonda hər şeyi xarab edirik. Qəşən gəlirik, qəşən gəlirik, sonda xarab edirik. Ona görə Peyğəmbərimiz buyurur ki, İlahi və Rəbb, sən mənə yar və yardımçı ol. Nə mənada? Ki, facir bir insan, nanəcib bir insan, bəşəriyyətə, Allaha qənim kəsilən bir insan mənə yaxşılıq eləməsin. Neyirəm o yaxşılığın? Niyə elər? Sevərəm onu. İstəyərəm onu, qəlb belə yaranım. Qəlbin xüsusiyyəti belədir. Xeyir verəni sevir, ziyanı səndən dəf eləyəni sevir. Sən belə yaradıb. Ona görə Əllamə buyurur ki,
Məhəbbətin sirri burada yatıb. Fayda ziyanı dəf eləmək. Fayda ziyanı dəf eləmək. Baxın İbrahim'in bir dənə sözünə bax. Buyurur: "Qal əfəta'budunə min dunillahi ma la yenfa'ukum şey'en ve la yadurrukum." Siz o bütə ki istəyiş edirsiniz, onun bir sizə nə mənfəəti var? Nə xeyri var? Bir xeyri deyirmi? Bir zərəri sizdən uzaqlaşdırırmı? Axı nədir ona ibadət edirsiniz bəs? Axı siz belə yaradılmamışsınız axı. Orada nə görürsünüz bəs? Niyə ona sitayiş edirsiniz? Bəli. İbrahim bu məsələyə toxunur. O ki, qürub eləyir, onu sevə bilmərəm. Sevə bilmərəm. Bir şey ki, özü qürub edir, qayıb olur, yoxa çıxır. Sənə necə xeyir verə bilər ki? Özü qürub edib, yoxdur. Sənə necə fayda verə bilər ki? Sənə necə xeyir verə bilər ki? Qeyri-mümkündür. Özü qürub edirsə, məni necə bağ eləyə bilər, əbəd eləyə bilər? Deyərsən, axı, müvəqqəti xeyri var, axı, hərdən işıq saçır da. Sən elə yaranmışsan ki, müvəqqəti xeyir verəni yox. Daim sənə xeyir verənə sevgi var qəlbində ki, üçün fikirli baxsız həyatı odur, budur da. Əlbüzdə olanlar nə istəyirsə həmişə əlində olsun. Dostunla mehribansa həmişə belə olaq. Nə bilim, filan nemət əlimdən çıxmasın. Belə sən də fikir versən. Axı müvəqqəti olanda xeyir adamla rahat olur. İstəyirsən daim gəlsin xeyri sənə. Sənin ümumiyyətdə vücudun belədir. Daim xeyir gözləyirsən. Allah səni belə yaradıb, mənə belə yaradıb. Quranda ayədir, buyurur: "Yəsəluhu mən fissəmavati vəl ardı." Bütün yer göy də belədir ya. Di bəşər, sən beləsən ki, hər an Allahdan istəyirsən, hər an. Demir ha, müəyyən dönəmdə istəyirsən, sonra yaşayırsan. Belə deyil. Bak, bir nəfər var məsələn belə deyə də, tutaq ki, fəqirdir, əlini açıb kiməsə kömək istəyir. O hərdən məsələn axşam vaxtı istəyir, da gün ortada neynir? Evində, işində. Bizim ruhumuz belə deyil. Bizim ruhumuzun əli Allahın huzurunda həmişə açıqdır. Ver. Nə ver? Varlıq ver. Nə ver? Həyat ver. Nə ver? Xeyir ver. Mənfəət ver. Həmişə ruhumun haləti belədir mənim. Mənim ruhumun haləti belədir. Müvəqqəti xeyir verən yox, əbədi xeyir verən. Elə bir varlığı sevirəm. Bu ruhumuzun halətidir. İnsan gəlir özünü tanısın. Ruhumuzu Allah belə yaradıb. İstəmək belə daha da dəqiq desəm, halət deməyim. Halət belədir ki, bəzi vaxtlar ola bilər, bəzi vaxtlar gedə bilər. Sənin mahiyyətün elə Allahdan istəməkdən ibarətdir. Mahiyyətün. Varlığın. Varlığın xəmiri belə yoğrulub. İstəyir elə. İstəyir. Kənardan deyil, elə məsələn bir varlığam, bir də istəyirəm. Yox, elə varlığın və istəmək, bunlar ikisi bir-birinə qarışıb. Bir var yemək şordur. Niyə şordur? Sual verərlər, duz qatmışam ora. Duz niyə şordur? Ya duzun şorluğu özündəndir də. Biz misalla desək. Şorluq duza nisbət özündəndir. Yeməyə nisbət duzdandır. Bizim o varlığımızın istəməyi bənzir o duzdan şorluq. Yəni şorluq necə daim duzda var. İstəməklik də daim vücudumuzda var. Daim istəyirik. Allah ver. Allah ver. Hər an. Allah ona görə ki, mən qürub edəni sevmərəm. Onun çünki onun faydası mənə nədir? Müvəqqətidir. Mən onu sevə bilmərəm. Allah bizi belə yaradıb. Ruhumuzu belə yaradıb. Deyərsən axı bir yerdə qürub eləyir, zaten başqa bir yerdə zuhur eləyir də. Günəş bir yerdə batanda bir yerdə nə çıxır da. Bir yerdə qürub edir, bir yerdə nə işıq saçır. Yox. O gərək hər an, hər yerdə hamının ehtiyacını ödəsin. Hər an, hər yerdə hamının ehtiyacını ödəsin. Allahımız da belədir. Və huvə məkum eynəmə kuntum. Siz harda olursunuz olun, Allah oradadır. Faydası oradadır, xeyri oradadır. Harda olursan ol. Bütün varlıq aləminə nisbət Allah belədir. Burada bir məsələ çıxır. Necə eləyək? Əlbəttə bu gələn cümlələrin söhbətidir. Elə belə bir qavaqlayıcı kimi deyim, biraz düşünərsiniz də. Necə eləyək Allaha qarşı qəlbimizdə məhəbbət şiddətlənsin? Zaten var, biraz da artsın, təkmilləşsin, çoxalsın. Neyləyək? Birinci tanış olmaq lazımdır, məlumat. Məlumatdan yaranır mərifət, mərifətdən yaranır məhəbbət. Nə deməkdir bu? Məlumat yəni Allahın, inşallah bu gələn cümlələrin söhbətidir. Allahın adları ilə tanış olun, misal. Allahın özü ilə.
necə varlıqdır, rəhimlidir, səddardır. Əkbərdir, min kullən Yusuf. Dərk olunmağın özündən əkbərdir, böyükdir, qüdrətlidir, bunlar haqqında. Amma o bir məlumat, mərifət deyil.